Salam hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Xəzər rayonu Qala qəsəbəsində Xaçaxuna bağlarında 216 saylı və 19 saylı orta məktəbin yaxınlığında 2 sot yarım torpaq sahəsində yerdən də 4 daş kürsüdə tikilmiş 3 otaqlı tam təmirli həyət evimizi təqdim edəcəm inşallah. Evin qiyməti də çox münasib qiymətə deyilir. Cəmi 42.500 manatdır. Real alıcılara da qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Əvvəlcə evin həyətini sizə təqdim edim. Evin məhləsinə qədər şeybeldir. Həyətin yarı hissəsi şeybel, əlavə boş torpaq sahəsi də saxlanılıb. Və evimizə keçmədən öncə onu da qeyd edim ki, gördüyünüz bu zaborun arxasında əlavə 2 sot torpaq sahəsi var. Ev sahibi qeyd etməyimizi xahiş etdi ki, kim istəyirsə əlavə o torpaq sahəsindən də sata bilər. 2 sot torpağın qiyməti 4.000 manatdır. Evin qiyməti 42.500, torpağın qiyməti isə 4.000 manat. Təbii ki, real alıcılara da qiymətdə razılaşma oluna bilər. Evin hər tərəfi yaşayış yeridir. Pəncərələrinin qabağını heç birini zabor tutmur. Həm məhliyə baxır, qalan pəncərələr isə evin öz həyətinə baxır. Üç otaq, 100 kvadrat evin ümumi sahəsidir. Pləkənləri də ağlay daşlarından yığılıb, evin çardağına girişi də qapısının üzərindən qoyulub. Ev tamamilə istif oldu. Bu dəhliz hissəsi, dəhlizi mərmər daşlarla döşənilib. Evin altının betonu üstündə kəmər atılıb. Hər bir divarı da qoşa daşdır. Başlayaq evin mətbəxindən. Mətbəxdə həm yerdə kafe listəsi saxlanılıb, paltar yuyan işləyən zaman, mebel yığılan zaman laminata heç bir zərər verməyəcək, mebel arası kafeldə döşənilir. Hər bir otağında geniş pəncərələri var. Bu isə evin qonaq otağıdır. Polları laminat, aboyları vurulub, evdə yaşayış olmayıb. Bu isə qonaq otağımızdır. Evin tikintisi zamanı keyfiyyətli materiallardan istifadə olunub. Ev şəxsi tikili evdir. Bu otağın pəncərələri birbaşa məhliyə baxır. Yəni yol olduğuna görə gələcəyinə evin qabağında da heç kim müftikə bilməyəcək. Bu da sonuncu yataq otağı. Evin sənədi, bələdiyyə sənədidir. İnanın ki, qapıları da keyfiyyətli qapılardır. Ağırlığından da hiss olunur. Sənədi də bələdiyyə sənədi. Bu qədər videomuz da bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.